Çində aparılan araşdırma hər 3 uşaqdan ən az birində uzağı yaxşı görmə problemi olan miopiya olduğunu ortaya qoyub. Çinin Sun Yat-sen Universitetinin alimləri tərəfindən aparılan araşdırma çərçivəsində müxtəlif qitələrdə 50 ölkədən olan 5 milyondan çox uşaq və gəncin uzaq görmə səviyyələri araşdırılıb. Müayinə nəticəsində tədqiqatçılar müəyyən edib ki, hər 3 uşaqdan ən az biri miopikdir. Araşdırma British Journal of Ophthalmology-də dərc olunub. Son illərdə bu tendensiyanın 3 dəfə artdığını nəzərə alaraq 36%-ə çatdığını təsbit edən tədqiqatçılar zamanla xəstəliyin daha da artacağını, 2050-ci ilə qədər təxminən 740 milyon uşaq və gəncin miopiyası olacağı qənaətinə gəlib. Həmçinin araşdırmada COVID-19 epidemiyasından sonra bu göz qüsurunun əhəmiyyətli dərəcədə artdığını bildirir. Uzun müddət ekran qarşısında qalmanın miopiya riskini artırdığını ifadə edən tədqiqatçılar oğlanlara nisbətən qızlarda daha çox təsbit edildiyini bildiriblər.